Qurban olum dənizə. Mənə çörəyi verən odur. Hə, odur. Sən dənizin namərdliyini bilmirsən. Bir gündə bütün verdiklərini tökər burnuna. Torpaq, dəniz, od, səma filmindən olan bu epizod əslində dənizin əsl xüsusiyyətlərindən xəbər verir. Dəniz gözəlliyi insanları valeh etdiyi kimi bir anın içində təlatümə gəlir. İnsanı ağuşuna ala bilər. Sərtləşə bilən dəniz sevdiklərini də qoynuna almaqdan çəkinməz. Günəşli yatağında çalışan neftçilər də sevərək işlədikləri peşəsində bir gün dənizin onları qoynuna alacağından xəbərsiz idilər. Günəşli yatağının 10-cu dərin özülündə baş verən yanğında dənizin qoynuna aldığı neftçilər biri də 34 yaşlı Fuad Tağıyevdir. Sanki dəniz təlatümlə onu qoynuna alacağını neftçiyə hiss etdiribmiş. Ailə üzvlərinin dediyinə görə Fuad sanki dünyasını dəyişən anasının yanına gedəcəyini duyurdu. Ürəyimiz ağrır onun üçün. Kim ağlasın onun üçün deyirdi, anam üçün darıxıram. Anam üçün deyirdi, darıxıram hiç. Anam üçün deyirdi, darıxıram mən. Onun yanına istəyirəm, ona görə getdi. Fuad Tağıyev çıxartdığı qara qızılın ailəsinin taleyinə şölə qatacağına inanırdı. Ailəli olan Fuadın 2 az yaşlı övladı var. Doğmalarının sözlərinə görə Fuad işini sevən neftçi, həm də gözəl ailə başçısı olub. Böyük oğlunun 7 yaşı var. Kiçik qızı 3 aylığa keçirdi onu ayın 13-ü. Deyirdi 40-ına gəlib onu stol açacağım, süfrə açacağım. Görmək o necə insan olub ki, baldızları onu axtarır, baldızları göz yaşı tökür onun üçün, başa düşürsün, göz yaşı qalmır. O mənim üçün ürək idi, ürək. Gənc neftçi çıxartdığı qara qızılın övladlarının və ailəsinin taleyinə ağ şölə saçacağına inanırdı. Ailə üzvləri bildirirlər ki, xilas edicilərin Fuadı sulardan xilas edəcəyinə ümid edirlər. Yaşca böyük ailə üzvləri kimi Fuadın 7 yaşlı oğlu da atasının gələcəyini ümidlə gözləyir. 10 ildən çoxdur ki, neftçi işləyən Fuadın yaşadığı evin qapıları açılanda ailə üzvləri neftçinin gəldiyini düşünür və bu ümidlə gələcək xoş xəbəri gözləyir. Famil Fərhadoğlu, Nurlan Əliyev, Röyal Muğanlı, Space.